Keralanın baş naziri Pinaraya Vijayan ölkənin baş naziri Narendra Modini əyalətə əlavə yardım göstərməyə və daha çox hərbiçi və helikopter ayırmağa çağırıb. Kerala əyaləti ötən həftənin ortalarından muson yağışlarının mərkəzinə çevrilib. Təbii fəlakət, daşqın, sel və sürüşmələrə səbəb olub, hətta bütöv rayonlar su altında qalıb. Vijayan bildirib ki, cari ildə region təqribən son 100 ilin ən dağıdıcı muson yağışları ilə üzləşib.